Vaxtınız xeyir olsun YouTube kanalı izleyicilərim. Bugün mən sizə Sabunçu rayonu Zabratpir qəsəbəsində 192 nömrəli məktəbə yaxın 2,2 sot torpaq sahəsində yerləşən 3 otaqlı həyət evini sizə təqdim edirəm. Həyətinə 4 dənə maşın girər. 8 daş kürsüdə tikilmişdir. Bir mərtəbəlidir. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunur. Keçək evin içərisinə. Sağda bir mətbəx yerləşir. 110 kvadrat metrdən ibarətdir. Evin hündürlüyü 3 metrdir. Solda evin zalıdır bu cür. Rişot qadarı vurulub, dairəvi qoşadaşın dikilmişdir. Sağda bir yataq otağıdır geniş. 4 otaq əvəzidir. Solda belə ikinci yataq otağıdır. Sanitar qovşağı evin içərisində yerləşir. Qiyməti 65 bindir. Təcili satılır. Sənəti bələdiyyə şərətnaməsidir. Su, qazı, işığı daimidir. Mərkəzi kanalizasiya sistemi var. Təcili satılır. Real cuma indirim olunacaqdır. Səhifəmizə abunə olub videolarımızı bəyənməyi unutmayın. Öncədən sizə təşəkkürümü bildirirəm.